Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən beynəlxalq terrorçuluqla mübarizə istiqamətində kompleks əməliyyat istintaq tədbirləri davam etdirilir. Unikal xəbər verir ki, bu barədə Dövlət Təhlükəsizliyi Xidmətinin İctimai Əlaqələr Şöbəsi məlumat yayıb. Aparılmış araşdırmalar nəticəsində Azərbaycan Respublikasının vətəndaşı, 1989-cu il təvəllüdlü Şıxıyev Bəxtiyə Səfərxan oğlunun ölkə hüdudlarından kənarda terror aktlarının törədilməsi ilə müşahid olunan dini düşmənçilik, dini radikalizm və dini fanatizm zəminində aparılan silahlı münaqişələrdə iştirak etmək məqsədi ilə müxtəlif vaxtlarda Suriya Ərəb Respublikasının Refil Mühandis qəsəbəsində xüsusi hazırlıq düşərgəsində təlimlər keçməsinə, müxtəlif oldu silahlardan istifadə qaydalarına yiyələnərək Cundul Şam adlı qanunsuz silahlı dəstələr fəaliyyətində iştirakına əsaslı şübhələr müəyyən edilmişdir. Dövlət Təhlükəsizliyi Xidmətində başlanılmış cinayət işi üzrə Bəxtiyar Şıxıyev şübhəli şəxs qismində saxlanılaraq Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 283.3-cü maddəsi ilə təqsirləndirilən şəxs qismində cinayət məsuliyyətinə cəlb olunmuş, məhkəmənin qərarı ilə barəsində həbs qətimkan tədbiri seçilmişdir. Hazırda cinayət işi üzrə araşdırmalar davam etdirilir.